Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Biləcəridə 92-170-91 maşınlarının 20 metr məsafədə, düz yolun qırağında. İçi dolu tam əşyalı, hörmətli izləyicilər. Nəzərinizə çatdırım, həyətimiz satır. Bax, əvvəl hörmətli izləyicilər, bu evi satışa qoyulanda bir kitabı 82 minə qoyulmuşdu. Elektroniklər götürəcək. İndi mən sizə bütün məlumatları verəcəm. Qiymətdə də indirim var. Bütün nə varsa hamısı yenidən sizə şok vəziyyətdə bir qiymət deyəcəm sizə. Hörmətli izləyicilər, baxın, gördüyünüz kimi. Bura həyətyanın sahəsidir. Rahat həyətinə 2 maşın daxil ola bilər. Gördüyünüz kimi, həyətinə tam daşlar düzülüb. Evin arxası da açıqdır, havalanmaya tam uyğundur. Kombi sistemləri zaten artıq əşyalar yığmaq üçün burada əl damısı var. Bax, belə keçirik bura, gördüyünüz kimi. Bax, artıq əşyalarda əl damı yerlərdir hamısı, gördüyünüz kimi. Hörmətli izləyicilər, baxın, bax, ev. Drapları zaten həyəti qoyub, qaz, su, işıq mərkəzi xəttə yerləşir. Bunu da nəzərinizə çatdırım. Bax, keçirik indi evin içinə. Qiymət endirilməyinə indirilib. Amma burada həm də fərq nə olub? Girən kimi daxil oluruq evin içinə. Döşəməsi istipoldur. Sağ tərəfdə bir uşaq otağıdır. Gördüyünüz kimi uşaq otağı bax belə təmir vəziyyətdədir. Bax, evin içində nə mebellər varsa, elektroniklər zaten hamısı evin içində qalır bu dəfə. Ev sahibi əvvəl deyirdi ki, elektronikləri götürəcəm də elektronikləri də götürməyə fikri yoxdur. Bax, 2 dənə kondisionerdir. Biri zalda, biri bu yataq otağında. Bütün taxt, mebellər sağlam vəziyyətdədir. Gir yaşa vəziyyətində olan bir evdir. 500 paltarınızı götürün, gəlin evin için evi alın. Bax, belə bir vəziyyətdə. Bura qonaq otağıdır. Qonaq otağı 5 metr belədir, 4 də belədir. Düzdür, uzunluğu azdır, amma eni yaxşıdır. Burada da bir kondisioner var, gördüyünüz kimi. Bax, mebellər hamısı qaydasında. Evdə nə varsa demək evin içində qalır. Bir dənə yataq otağındakı televizor götürüləcək. Bura mətbəx hissəsidir. Mətbəxi də istipoldur. Bax, burada xaladenliydi. Nə bilim, qovqadır, nədir? Hamısı var. Evin içində nə varsa, paltar yuyan maşın zaten, hamısı evin içində qalır. Gördüyünüz kimi, hörmətli izləyicilər, bax belə. Burada sanuzel hissəsidir. Sanuzel də təmir vəziyyətdədir. Sənədi, yəni propiska, qeydiyyat propiska olacaq, köməklik göstərəcək, bunu da nəzərinizə çatdırım. Hörmətli izləyicilər, yenə qeyd edirəm, evdə nə varsa, bax, bir dənə bu yataq otağındakı televizor götürüləcək. Qalan evdə pərdədir, taxtlardır, yataq otaqlarıdır, nə varsa evin içində qalacaq. İndi o xırdapara evə aid məxsus olan şeylər götürüləcək, qab-qaşılar. Amma evdə nə varsa, bütün yataq dəstindən tutmuş elektronikləri nə varsa, hamısı evin içində qalır. Kimlərsə evini satmaq istəyirsə 055-389-38-08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Ses Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırır, kodları götürmək yaddan çıxmasın. Son qiyməti, hörmətli izləyicilər, ev sahibi ilə danışacaq, sizə deyiləcək. 80 minə endirilib, 2000 burada endirilib. Demək, elektroniklər də gəlib üstünə. Yəni, nəzərinizə çatdırım. Elektroniklər də, yəni ev sahibi verir, 2000 də endirim edir. Buradan sonra nə endirim olsa birbaşa danışılacaq. Yəni, bunda nəzərinizə çatdırım, son qiymətdə deyiləcək. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.